Hədəfim yox idi bir ünvanı bədəl tanınan. Bu cəryanla nənə məşğuliyyət gətirilən, məruviyyət gətirilən. Mayel sizçi sizi ağayı Cani Depe Sani səsləndirək ya ağayı Əminə Salis. Vaqiyyəti istəsən deyən Əminə Salis. Çünki öz huviyyətin ilə əvvəldən səslədi, açı məni səsli bilə Əmin Salis olur. Əlbəttə Kamil adın Əmin Məhburi Salisdir. Bəli, əksərən Əmin Salis səsli. Hala bu şibahəti də ki, nisbət verib də mənə, modelim bu idi. Çox da şəbahətlərə diqqət verirlər, vəli o təfavüt də demirlər Ağaycaniyə. Düzdür, mən iftixardır ki, məsələn, Ağaycaniyə bir şəbahətlər nisbət verirlər mənə ki, oxşuysam. Vəli öz nəzərində oxşamıram, o hətta şəbahətim yoxdur. Və iddia yenə canidə bir İran olmaq, ya... İddia eləyəm ki, siftasət şəbahətim var Ağaycaniyə, yox, əslən ucudur deyək. Bir para libas giymaqda tipdə şəbahətiniz var, vəli iddia eləyəm mənim. Ulu Əmin Salisə. Ağay, Əmin Salisə. Çox şükür. Salam əziz görənlərimiz, siz əzizlərin xidmətində yox, Nəsrin təzə bir bərnaməsi ilə. Bu günlər bir Təbrizli cəvanın videosu çox viral oldu və İrandan artıq ayrı ölkələrdə də onun moralində söhbət oldu. Günlərimi ağayı Əminə Salisəm xidmətində yox ki, bu söhbəti siz əzizlərin baxışları ilə başlayın. Çox xoş gəlmişsiniz ağayı Əminə Salisəm. Salamlıqla sağ olun, Rəfiniz. Çox sağ olun. Ağay Əminə Salis iliş verin bizim görənlərimizə mərifi buyurun. Ağay Əminə Salis şimdi neçə yaşı var, nə dərs oxuyubdi və harada yaşıb? Mən əvvəldə səlam ərz edirəm və tamamiyyə həmşəhirlərindən ki, bu müddətdə mənə məhəbbətdə vadi biraz məhəbbət ediblər, lütf ediblər və tamamı İranlılardan, nə tənha həmşəhirlərim, qulli İranlılardan. Ki, bu müddətdə vaqiyyəti desəm, əksim, klipim çox pəxş olur və bəzilərin əziyyət qunan deyil. Çoxlar gəldilə deyirlər ki, çox əksimi görürük, gecə yuxumuza gəlsin sözlər. 29 yaşım var ilə Təbriz uşağım. O heyətidə ki, əksim filmim çıxmışdır da ilə öz məhəlləmizin, Xiyavan məhəlləsinin heyətidir. Ağabey Salis, nə işə məşğulsuz və nə? Ondan bunu esas elədiniz ki, ağayı Cani Depə oxşarışız var. Həsən, əvvəlin adamı ki, belə də dedi ki, Cani Depə oxşusuz şimdi. Əvvəlin bu 4-5 il qabaq danışanımızların deyərdir. Çünki mən müşavirli konkur idim. Mən 3 termizist oxudum. Sonra insiraf verdim və konkur verdim və pecəşk oxudum. Və sonra işimə görə, məşqəli kariyə görə idamə verənmədim kamisinə. Bir müddət ki, mən müşavirli konkur idim, onda danışanımızdan deyərdilər ki, ay, Cani Depə, məsələn, professor nəxşini oxşuyursunuz. Onda tüklərim fissatəri idi, təhrişim olardı, nisbət verərdilər. Mən də çoxdur, məsələn, bu formül diş və sibili saxlamazdım ki, çox deyərdilər ki, oxşuyursan, girim eləyirsən, girim adı qoyardım. Hələ əksərən mən elə bu modeldə söyərdim ki, onlar. Çünki sonra da təsmin tutdum elə öz modelində, bu modeldə də yaşaya bilən, çox qardı tutmayan. Bütün cəmat o şəbahəti nisbət verirlər, mən bu modeldə olmuyum. Tüklərimi uzatdım, ara çoxlu eynəklərim var ki, taxaram. Vəli bunu taxanda deyilər ki, qopaq ayıcan edib qoşusun. Dəhə ki, mənim çoxlu eynəklərim var, elə taxaram. Aksesori taxaram aşıqam, aksesoriya aşıqam. Ağay Salis, nə qədər Ağay Cani Depi tanıyırsınız və onun filmlərinə baxmışsınız? Demək olar ilə 80-90 dərsət aşinalığım var. Elə əvvəlin filmlərindən ta axərin filmlərindən. Vəli o filmləri ki, por rəngi idi. Demək olar, Edvard Dəsqeyçi idi ki, öz zamanında Qəşəhbə qurul deyirlər, Sərus edası olmuşdu. Və ondan sonra ki, nəxsiz Cəkis Faroq idi Dozlan Dəryay Karayıqda. Dadıqahından da bu ələ ki, mən də çox da gözə gəldim. Dadıqahından qabaq o surətdə dostlar deyərdilə məsələm şəbahat. Və dadıqahdan bu tərəfə çox da ki, ay canı gözə gəldim, mən də gözə gəldim.
Yetişak o ciddiyeti sizin təşrifiniz o heyətdə var idi və sizin video seçildi və sonra da yayılandı. Əsələn, nə cür oldu ki o film yayılandı? Özünün xəbəriniz var idi ya hədəf məndiydi sizin orada videonuzu götürmək yayıb? Bu aqiyyəti o ayyamı ki mənim filmim pəxş oldu. İldə bizim damı okarımız olardı, elə öz məhəlləmizdə. Xeymə vurardı, üç gün ehsanımız olardı. Və mən də onu da 3-4 gün Bekub orada işlərdi. Bu il qismət olmadı, şərait mühəyyə olmadı, o xeyməni vuranmadı. Və mən də o günəcən pullan o dəstəyə əzadarlığa vardı olmamışdı. Biləsən, narahat oldum, deyim, xeyməç olmadı, gedim düşün dəstəyə. Ehtimal verirdim ki, şahat məsələn, bu vaxtın işlər olar. Mən bilmirdim bu həddə olacaq. Düşdüm dəstəyə, o dəstədə hiss elədim ki, Böyrübərdən film götürürlər. Orada kuldan 10 dəqiqə bir zub mən var idim dəstədə. Çünki o qədər məsələn filmimizə götürdülər, əks salırdılar ki, biləsən məzəb oldum, çıxdım. Gecəsi gəldim Twitterdə, Instada, gördüm dostlarım ilə bir-bir yollurlar ki, filan peyci qoydu. Twitterdə filan şəxsi tweet edirdi. Orada bildim. Və cinə bu hətta bilmirdim ki, lisanələr uşuş verəcək, xarici lisanələrə yetişəcək, o hətta bilmirdim. Və o ağayı ki, bu əvvəlin klipi götürmüşdülər, Instada mənə direkt vermişdilər ki, indi itirdim, o qədər direkt gəldi da itirdim. Deyirlər ki, mən o filmi mən götürmüşdüm, deyə özümdə post eləmişəm. Deyə bilmirəm, bilə və yaxcı olub, ya pis olub, bedun icazə götürmüşəm, üzr istəyəm. Deyirəm, bilmirəm, yaxcı olub ya yox, deyilən xasif nəzərim yox, deyim, vəlmüşlü yoxdur, götürmüş. Özünüzə görə bazı stablar nə cür idi, nə cür valkan işlərlə müvacib oldunuz? Qətən viral olandan sonra xob, çoxlu adamlar onu paylaşdılar, çoxlu rəsmilər ya qeyri-rəsmi resanələr onu yaydılar və çoxlu böyük insanlar da İranın içərisində həmanə Twitter elədilər. Basada özünüzə nə cür idi? Ya əslən, bu cür bir hədəf sizin zehninizdə var idi ki, Johnny Depp'in oxşarışı onlarında, hala bədəli deməyək, bilməm nə qədər bu bədəli kələməsi ilə özünüz müvafiqsiz ya yox. Ya bu cür bir basitabı özünüz hədəfinizdə var idi gələcəkda ki, indi tez yetişdi ya yox? Çox dərincərə bir insanam və bu hətta məhəbbətlər ki, mənə olur bu müddətdə. Məni dərincəriyə biraz çətindir. Məxsusən o əzizləri ki, məsələn, kəlməyi bədəldən ya canədəbi İrandan istifadə edirlər. Çünki mən hədəfim yox idi, bir unvanı bədəl tanıram. Ya özümü bu istəyilə çıxardam ki, bir unvanı canədəbi İranı tanıram. Mənim modelim bu idilər, səhkim bu idi, klasik quşam. Bəd. Aksesoriya əlaqəm var, taxaram. Bir tiplərdə, bir modellərdə şahid Ağaycan Depə şəbahətim olan, məxsusən bu Noe Eynəçdə şəbahətimiz var. Bəli, mənim bağlayı deyə bilirəm, İ30-dan Eynəçim var. O Eynəçləri taxanda bu vakum işlər azalır. Bu Eynəçi taxanda deyirlər ki, məsələn, istəyirsən özü Ağaycan Depə oxşadasan ya. Noe Rişo Sibil dərçi də öz əlində dəli. Bəzi dostlar deyiləşməsən, girim eləyirsən. Yəni, girim hesabında olmaz. 3 həftə sonra, 20 gün sonra şahat mən təhriklə eşikdə dolam. Şahat tüklərim, məsələn, ayrı bir modeldə olam. Vəli, o kəlməyi bədəl olmaqdan, ya canədəki İranlıqdan nə hədəfim var, nə qəblə, nə bərnamir zişu deyilib. Ağay Salisin gələcəqə bərnaməsi nə mənədir və müvəffəqiyyət öz yolunda nə mənədə görür? Çox əzizlər, Elə bu müddətdir, həmin komment qoyurlar, həmin istoriya eləyirlər, təq eləyirlər ki, məşhur oldum. Hətta öz lisanəzdə bir dənə bir işarəyə eləmişdir ki, titri vurmuşdur, şərhləndə təbizi məşhurdur. Dərhalə ki, bu cəryan mənə məşhuriyyət gətirir, mən mərufiyyət gətirir. Çünki sərfən bir dənə çehrələ, bir dənə bir çehrə ekib bir məruf insana, şəbahət veriblər, ondan heç vaxt mərufiyyət, məşhuriyyət gəlməz. Bəs əcəbi günüb sizə pişnadlar olsa, hətta məmləkətin öz içində
Qəbul elərsiz ya yox? Fikirləşməmişəm. Pişnadi olsa şahat fikirləşəm. Bəli, ərz eləyirəm ki, iddiam yoxdur. Bazıcərdə sinemada iddiam yoxdur. Əgər vücud bu viral idamə tapa və çata Ağay Cani Depp'in özünə və bir gün şayət onların əkantılarından bir reaction görsəz. Və o konuşuz bu ittifaqa nəzir ola bilər. Çox xoşal oldum. Gerçekten xoşal oldum. Vəli fikirləmirəm o iş olar. Çünki dünyada çoxlu insanlar var ki, coz-becoz Ağay Cani Depp'e şəbihdirlər. Əgər bir reaction olacaq, əgər bir Həyan verməyə olacaq, bittəb onları rahat eləyə bilərlər, təmas tapalar. Özünüzdə bir iqdami eləsiniz ki, bilərlərinə həyan verərsiniz ya yox? Həyan verirəm. Qəblən də çoxlu həyan vermişəm. Bəli, nə bir unvanı ki, iddia eləyəm sizə şəbahətim var. Bir unvanı əmin salis. Ağzımız var ki, öz yolunuzda həməşə müvəffəq olasınız və başarılı və yolunuz aydın olsun. Unvan axir söhbət buyurun, bizim müxatəblərimizlə söhbət buyurun. Təşəkkür edirəm öz əziz həmşəhərlərimdən və kulli İranlılardan ki, bu müddətdə mənə məhəbbətlər var idi. Vəli xalaşım budur ki, məni bu unvanı bədəli avay can edib müxatəb qərar verməyələr. Mənim nə hədəfim vardı bu unvanı bədəli idamə vermək, nə özümü o hətta şəbih biləyəm avay can edib. Çox sağ olun. Əziz görənlərimiz, çox sağ olun ki, bu dəqiqəcən bizimlə yol verirdiniz. Allah hamının əmanında olasınız.